Salam değerli dinleyiciler. Bu dəfə sizə Ramilə Qurbanlının müəllifi olduğu gözəl bir yazını səsləndirəcəyik. Dinləyin və dinlədin. Bədən quruluşu taleyin hədiyəsidir. Məlahətli və cazibədar olması isə üstəlik. İndinin özündə görünüşü ilə yaşlı qadının necə gözəl qalmasının ustad dərsini verir. İctimai yerdə görünməsi kifayətdir ki, ətraf yalnız ona diqqət kəsilsin. Hələ də ona vurulan, öz aləmində xəyal qurub ailəsini dağıdan kişilər var. Söhbət dünya ulduzu Sophie Loren'dən gedir. Gənc Sophie, 2 Oscar'dan, 5 Qızıl Globus'dan, dünya kino forumlarının möhtəşəm mükafatlarından başqa həm də dünya gözəllərinin seks simvolu və dünyanın birinci gözəli rütbələrinə sahibdir. 1934-cü ilin payızında doğulan qızın adını Sophie qoyan İtalyan gözəli Ramilda əslində Roma'ya aktrisa olmaq arzusu ilə gedib. Greta Garbo'nun dublyoru olmaq iddiası ilə aktrisalıq həvəsinə düşən qadın Ricardo Scaloni adlı mühəndisə aşıq olur. Bütün arzuları da elə bu eşkin güdazına gedən qız bir də baxır ki, hamilədir. Sophie dünyaya gələndə isə mühəndis qızına sahib çıxsa da, anası ilə evlənə bilmir. Evli olduğunu etiraf edir. Sophie tənha analar üçün sığınacada dünyaya gəlib. 3 il sonra həmin elə orada, Sophie'nin bacısı da dünyaya gəlir. Ramil də elə düşünürdü ki, bu yolla onların atasını tutub saxlaya bilər. Sonunda iki qızını da götürüb ata yurduna, ailəsinin yanına qayıtmalı olur, məyus aldı. Bundan sonra Ramilda heç vaxt ailə qurmur ki, iki qız övladına elə sahib çıxsın. Onun yaşadıqlarını deyil, xoşbəxt həyat yaşasınlar. Ana piyano dərsləri verir, axşamlar yerli kafedə ifa edirdi, amma yenə pul çatdırmaq olmurdu. Qızlar bir yataqda, bir yorğan altında yatmalı olurdular. İkincini almağa pul olmurdu. Sophie'nin məktəbə getməsi ailənin ən böyük sevinci idi. Məktəbdə qızın uzun boğazı, İri ağzı lağ yeri idi. Sinif yoldaşları onu ələ salırdılar. Toyda qazandırırdılar. Ramilda isə qızının böyüdükcə gözəlləşdiyini görürdü. Ona görə də qızını gözəllik müsabiqələrində iştirak etməyə razı sala bildi. Sophie Loren, aktrisa. Dəniz Şahzadəsi müsabiqəsinin ilk üçlüyünə düşən Sophie'nin yol pulunu ödəməklə Roma'ya Miss Italia 1950'de iştirak etməyə göndərirlər. Tezliklə Sophie jurnalların üz qabına düşdü. Fotomodel oldu. Hətta erotik dərəcələr üçün yarıçılpaq şəkillər çəkdirdi. 1952-ci ildə isə Miss Roma müsabiqəsinin gümüş mükafatını qazandı. Müsabiqənin gedişində İtalyan kino prodüser Carlo Ponti'ni valih etməyi də bacarmışdı. İlk kino müsabiqədə Carlo Ponti hiss etdi ki, Safidə aktrisa çox gərək olan özgüvən var. Sophie plastik əməliyyatlarla özünü dəyişməyəcəyini, onu olduğu kimi qəbul edəcəkləri təqdirdə filmə çəkiləcəyini bildirmişdi. Carlo gələcək aktrisanı yalnız Loren təxəllüsünü və filmlərə çəkilməsi üçün 7 illik müqavilə imzalamağa razı sala bilib. Sophie qadın hissiyatı ilə duyurdu ki, prodüserini yalnız aktrisa kimi valih etməyib. Carlo'nun prodüserliyi ilə Sophie ilə ən yaxşı mütəxəssislər işləməyə başladılar. Etiket, davranış manerası, danışığı, nitq mədəniyyəti, dizaynerlər, vizajistlər hamısı Sophie'nin üzərində işləyirdi. Rəqs müəllimi yerlişini nizamlayırdı. Sophie klassik ədəbiyyat oxumağa başlamışdı. Dramaturgiyanı öyrənirdi. İngilis və fransız dilləri kursuna gedən aktrisanı prodüseri yalnız İtalyan filmləri üçün hazırlamırdı. Onu dünya ulduzu edə biləcəyinə əminliyi vardı. Tezliklə Sophie dünya kinosunu fəth edəcək səviyyəyə çatır. Həmin vaxt Clement Fracassi Aida operasını kinoya gətirməyə hazırlaşırdı. Sophie Aida roluna məmnunluqla çəkildi. Sophie Loren'in kino aktrisi olduğunu eşidən atası həmin vaxtlar gəlib onu tapır. Loren isə atasını axtarırdı, çünki bacısı Anna Maria attestatını ala bilmirdi. Uşağın atası olmadığından heç bir sənədi yox idi. Atası Sophie'dən pul alıb ikinci qızına öz soyadını verməyə razılıq verir. Sophie kinodan aldığı ilk qonorarı ilə atasından bacısı üçün atalığı satın alır. Eyni vaxt ata soyadını Lorena dəyişməyin də razılığını əldə edir. Vittorio De Sica'nın Çoçara filmi Sophie Loren'in Oscar aldığı filmdir. Tərəf müqavili isə ilk dəfə Jean-Paul Belmondo olub filmdə. Sophie Loren bu film haqqında yazır. Siz o filmə baxanda mənim qəhrəmanıma qoşulub ağlayırsınız. Mən isə bu filmə qədər yalnız rol oynayan idim. Bu film məni aktrisa etdi. Oscar'ın mükafatlandırılmasına belə getməmişdi Sophie. Heç ağlına da gəlməzdi ki, ona verilər. Namizədlər arasında Audrey Hepburn olduğundan bunu ümid edə bilməzdi. Aktrisi indiyə qədər düşünür ki, Hollywoodda davam etsəydi, Oscar almayacaqdı. Mənim yerim İtalyan filmidir, deyir. Həmyerlisi Marcello Mastroianni ilə tərəf müqabil olduğu filmlər İtaliya kinosunun şedevrləri hesab edilir. Sophie Loren etiraf edir ki,
Marcello ile tərəf müqabilliyi dostluğa çevrilmişdi. Onunla birlikdə baş gizəlləndirici uğurlar kazandıq. O vaxtlar hamı iki gözəl və istedadlı insanın həm də necə gülüş yarada bildiyindən danışırmış. Aha gözəl, cazibədər insan gülüş doğurmamalıdır. Şəxsi həyatı. Safi Veron özünün əsil məhəbbətinin hər zaman Carlo Ponti olduğunu vurğulayır. Uzun illər Carlo'nun boşanıb onunla evlənəcəyini gözləyib. Hərçənd anasının həyatını təkrar etmək istəməyib. Nəhayət 1966-cı ildə rəsmən Ponti soyadını daşıyıb. Carlo Sofidən 20 yaş böyük olsa da çox xoşbəxt yaşayıblar. Təkcə övladlarının olmaması həyatlarının rəngini qaralayırdı. Hormonal pozğunluqdan Sofinin iki uşağı bətnində tələf olub. Bundan sonra uzun zaman Sofi Loren dərin depressiyada olub. Uzun müalicədən sonra aktrisa üçüncü dəfə hamilə qalır. 9 ay yataq şəraitində övladı düşər deyə az qala nəfəs almağa da ehtiyat edərək keçirməli olur. Nəhayət 1968-ci ildə oğlu dünyaya gəlir. Adını atasının şərəfinə Carlo qoyurlar. Ailə xoşbəxtliyin ən son həddini yaşayırdı. 4 il sonra ikinci oğlu Eduardo olur. Romanın kənarında villada yaşayırdılar. 1977-ci ildə ailənin xoşbəxt həyatını elə bil günün ortasından İldirim çaxdı. Carlo'nu vergiləri ödəməməkdə və İtaliyanın kapitalını ölkədən kənara daşımaqda günahlandırıb, villalarını və bütün əmlaklarını müsadirə edirlər. Safi Veron rəsm kolleksiyasını xilas etmək üçün onları Paris'teki evlərini aparmaq istəyəndə yaxalanır. Safi 17 gün həbsdə yatmalı olur. Carlo'nu 4 il bütün işlərindən kənarlaşdırırlar. 13 il sonra onların əmlakı geri qaytarılır. Mətbuat onların halını belə şərh edirdi ki, İtaliya hökuməti onların timsalında ölkənin sahibinin kim olduğunu, hər kəsin həddini göstərdi. Çəkdikləri Carlo'nu səhhətində öz izini qoyduğundan ciyərlərinin soyuqlaması diaqnozu ilə xəstəxanada dünyasını dəyişəndən sonra Safi Loren bütün meylini, yaşam həvəsini uşaqlarında tapır. Onun ölümündən illər keçib. Amma onsuz mənə çox çətindir. Onu da bilmirəm. Düşüncələrimdədir. Darıxıram onun üçün. Fikrimdə hər zaman onunla danışıram. Aktrisa memuarlarında özündən çox ərindən bəhs edib. Kitabda bir şəkil var. Carlo Sofinin saçlarını darayır. Bu şəkil bizim məhəbbətimizin rəmzidir. Min sözü əvəz edər, deyir Safi. 90 yaşını haqlamış aktrisa indi Cenevrada yaşayır. Böyük oğlu Carlo Viyana operasında dirijordur. Eduardo rejissordur. Anası sonuncu dəfə onun filminə çəkilib. Oğulları və nəvələri hər həftə sonu onun yanına gəlirlər. Nənə isə evdə oturub həftəni onları gözləməklə keçirsə də hələ də gözəl və baxımlıdır. İdmanı, rəqsi öz yerində. Sağlam qidalanır. Hərdən Romaya, bacısına qonaq gedir. Çox mütəaliyyə edir, filmlərə baxır. Bütün dövrlərin ulusu Sofi Loren ömrünün qrubunu bax, beləcə yaşayır.